Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Verişimizin ikinci saatındayıq və çox maraqlı mövzularla qarşınızda olacaq. Biraz əvvəl dediyimiz kimi Xəzər dənizində baş verən proseslərlə bağlı yenə məlumatlarımız olacaq. Eyni zamanda mina xəritələrinin Azərbaycana qaytarılması ilə bağlı da xəbərimiz və geniş təhlilimiz olacaq. Amma eyni zamanda digər məlumatlarımız da var. Xüsusilə də nəzərə alsaq ki, bu günlərdə hava biraz fərqli keçəcək. Yəni, qeyd olunur ki, bugün həm 42 dərəcəyə qədər isti müşahidə olunacaq, digər tərəfdən isə bölgələrə dolu düşəcək. Görək, neçə gün bu formada havalar davam edəcək, elə rəsmi qurumun nümayəndəsindən məlumat alacaq. Bəli, Ekoloji və Təbii Sərvətlər Nazirliyinin Hidrometeoroloji Proqnozlar Bürosunun rəhbəri Gülşad xanım Məmmədova bizim də bağlantıdadır. Gülşad xanım, hər vaxtınız xeyir olsun. Salamlayırıq sizə. Salam, hər vaxtınız xeyir olsun. Gülşad xanım, 42 dərəcəyə qədər isti olacağı gözlənilir. Eləcə də bölgələrə yağış yağacaq, dolu düşəcək deyə açıqlama verilib. İstərdik bu barədə bizi məlumatlandırasınız. Həm bugün, həm də həftəlik məlumatlar, proqnozlar nələrdən ibarətdir? Bəli, bugün artıq səhər saatlarından başlayaraq paytaxtda şimal küləyinin güclənməsi müşahidə olunur. Küləyin maksimal sürəti bəzi yerlərdə günorta saatlarında ara bir 20-23 metr saniyədə güclənəcək. Eləcə də sabah 6-sı və 7-sində də mülayim şimal küləyi əsəcək, ara bir güclənəcək. Havanın temperaturu isə 30-34 dərəcə isti olacaq. Lakin bölgələrdə siz qeyd etdiyiniz kimi bölgələrdə yağmur savaş ərazisi müşahidə olunacaq. Lakin bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, yağış yağacağı proqnozlaşdırılır. Dolu düşəcəyi ehtimalı olunur və havanın temperaturu bölgələrdə əsasən mərkəzi Aran və Naxçıvan Muxtar Respublikasında günorta saatlarında 35-40, dağlıq ərazilərdə isə 23-28 dərəcə isti müşahidə olunacaq. Təşəkkürümüzü bildiririk sizə. Bəs həftə ərzində necə hava şəraiti müşahidə olunacaq? Xüsusilə də həftə sonları. Bəli, yaxın 2-3 gün əlimizdə olan ilkin məlumatlara əsaslansaq, həftənin artıq bugün belə deyək, birinci iş günüdür, həftənin ortasına kimi paytaxtda mülayim şimal küləklərinin üstünlüyü müşahidə olunacaq, ara bir güclənəcək, havanın temperaturu isə 30-35 dərəcə isti olacaq. Təşəkkürümüzü bildiririk sizə. Ətraflı şəkildə məlumata görə minnətdarıq. Belə, təbii ki, hava durumu ilə bağlı, hava şəraiti ilə bağlı məlumatı da təqdim etdik. Amma sən də söylədiyin kimi, bugün həm də mina xəritələrinin alınmasına dair məlumatları müzakirə edəcəyik və Azərbaycan artıq daha iki ərazinin mina xəritələrini əldə etmək şansını qazanıb. Yəqin ki, bunun arxası da gələcək. Necə bir siyasi müstəvidə müzakirələr aparılacaq və qərarlar nələrdən ibarət olacaq və sonraki mərhələdə biz digər ərazilərin də mina xəritələrini ala biləcəyikmi və bunlar nə dərəcədə reallığı əks etdirir, bu barədə də geniş şəkildə danışacaq. Bəli, siyasi şərhçi Anar Əliyev bizim qonağımızdır. Buyurun, Anar müəllim. Xoş gördük sizi. Salam, hər vaxtınız xeyir. Anar müəllim, Azərbaycanda Ağdamın xəritəsinin qaytarılması bağlı geniş bir müzakirələr oldu. Birləşmiş Ştatlar öz nümayəndə heyətini regiona göndərdi və danışıq əldə olundu, bu mina xəritələri qaytarıldı. Amma bu dəfə həm Füzuli və Zəngilan mina xəritələrinin qaytarılması xüsusilə sülh məramlı qüvvələr Rusiyanın rolu oldu. Bu, necə anlamaq olar ümumiyyətlə bu prosesi? Təşəkkür edirəm, tamamilə düz deyirsiniz. İlkin mina xəritələri, Ağdam rayonu üzrə mina xəritələrinin əldə olunmasında Amerika tərəfi çox fəal iştirak etdi və xüsusilə də Gürcüstan tərəfinin vasitəçiliyi ilə bu proses həyata keçirildi. Amma mən bir məsələni xatırlatmaq istəyirəm icazənizlə. Yadınıza gəlirsə, seçkilərdən bir qədər öncə Nikol Paşinyan xəritələr Azərbaycana, Ağdam rayonu üzrə mina xəritəsi Azərbaycana təhvil verilərkən bir seçicilərlə görüş zamanı bir fikir işlətmişdi ki, biz bu mina xəritələrini Rusiya tərəfinə əvvəlcədən təqdim etmişik, Lavrova təqdim olunmuşdu. Yəni, bu açıqlamadan da məlum olur ki, Ermənistan tərəfi bu istiqamətdə addımlar atmağa meyillidir və bunun zərurətdən irəli gəldiyini, həm də Ermənistanın düşdüyü vəziyyətdən çıxış üçün yeganə yol olduğunu onlar çox gözəl dərk edirlər. Amma təbii ki, Rusiya tərəfi bu vasitələrdən bütünlüklə
bütün vasitələrdən olduğu kimi mina xəritələrinin də təqdim olması vasitəsindən də həm də region dövlətlərinə təzyiq etmək, öz maraqlarını həyata keçirmək üçün istifadə etməyə çalışırdı. Amma təbii ki, Amerika müəyyən qədər bu prosesdən yararlandı və müəyyən mənada bir addım irəli keçməyə bacardı. Xüsusilə də Amerika dövlət katibinin köməkçisinin regiona səfəri və hər üç Qafqaz Respublikasında demək ki, səfərdə olması, rəhbərliklə görüşməsi və danışıqlar nəticəsində həm də Gürcüstanın birbaşa iştirakı ilə, vasitəçiliyi ilə danışıqlar nəticəsində bu xəritələrin Amerika vasitəsilə Azərbaycana təhvil verilməsi və Azərbaycanın da təbii ki, qarşılıq olaraq, humanist addım olaraq, gediş olaraq 15 terroristin qarşı tərəfə təhvil verilməsi bu artıq Amerikanın regiona marağını və regiona daxil olmaq həm də humanitar addımlar üzərindən regiona daxil olmaq istəyinin nəticəsi idi və bu istiqamətdə atılmış bir addım idi, uğurlu addım idi. Amma sonrakı proseslər çox aydın şəkildə göstərdi ki, xüsusilən Rusiya tərəfdən reaksiyalar aydın şəkildə göstərdi ki, Amerikanın bu fəallaşmasının elə eyni zamanda Avropa dövlətlərinin, Avropa İttifaqının bu istiqamətdə fəallaşmasını Rusiya çox ciddi narahatlıqla qarşılayır və Amerikanın eyni zamanda Avropa müttəfiqlərinin bu prosesdə iştirakçılığına Rusiya mümkün qədər imkan vermək istəməyəcək və bu istiqamətdə addımlar atacaqdır. Sonrakı dövrlərdə atılmış addımlar, xüsusilə də mən qeyd eləmək istəyirəm, Antalyada demək Türkiyə və Rusiya Xarici İşlər Nazirlərinin görüşü və o görüş zamanı səsləndirdiyi fikirlər, eyni zamanda Putinin Moskvada keçirilən Beynəlxalq Təhlükəsizlik üzrə 9-cu demək konfransda Moskva konfransına iştirakçılarına ünvanladığı müraciətdə səsləndirdiyi fikirlər, xüsusilə də Cənubi Qafqazla bağlı Ermənistan-Azərbaycan münasibətləri ilə bağlı və bu münasibətlərin tənzimlənməsində Rusiyanın dominant rolu ilə bağlı məsələlər onu açıq şəkildə deməyə imkan verir ki, Rusiya burada artıq üçüncü qüvvənin iştirakını qəbul etmək istəmir. Amma təbii ki, Rusiyaya üçüncü qüvvəni istəmirəm, amma eyni zamanda prosesdə aktiv iştirakçı da deyiləm. Münasibətlərin tənzimlənməsinin, aktiv tənzimlənməsinin qarşısını almağa çalışıram. Bu proses təbii ki, baş verməyəcəkdir. Bunu Rusiya tərəfi də çox gözəl dərk eləyirdi. Ona görə də bu istiqamətdə uğurlu bir gediş etdi, uğurlu bir addım atdı və Ermənistan tərəfindən iki rayon üzrə işğal dövründə Füzuli və Zəngilan ərazisində basırılmış mina xəritələrinin Ermənistana alınıb Azərbaycana təhvil verilməsi ilə bağlı uğurlu bir addım atdı və mən burada bir fərqli istiqaməti də istəyərdim. Daha çox qabardım. Xarici İşlər Nazirliyinin bəyanatında da açıq şəkildə qeyd olundu ki, bu prosesdə Qarabağdakı sürməramlı qüvvələr çox aktiv, fəal rol oynayıblar. Xüsusilə də rəhbərliyə təşəkkürün elan edilməsi göstərdi ki, bəli, sürməramlı qüvvələrin bu prosesdə rolu tədricən artırılacaq və müəyyən mənada Azərbaycan cəmiyyətində, ümumiyyətlə bölgə xalqlarında sürməramlı qüvvələrin fəaliyyəti ilə bağlı yaranmış müəyyən narahatlıqların aradan qaldırılması istiqamətində müəyyən addımlar atılacağı gözlənilir. Anar bəy, deməli prosesin iki tərəfi var. Həm Avropa İttifaqı ciddi şəkildə bütün bu proseslərə cəlb olunmağa çalışır və regiona müntəzəm səfərlər də bunu bir daha sübut edir və buna dair açıqlama da oldu və Avropa İttifaqından bildirildi ki, həmin ərazilərdə Ermənistan və Azərbaycan arasındakı problemin həllində də fəal şəkildə iştirak edəcəklər. Digər tərəfdən isə bu bir növ həm də Rusiyanı regiondan sıxışdırma xarakteri daşıyır. Digər tərəfdən isə Rusiya var. Ciddi şəkildə istəmir ki, Avropa İttifaqı ölkələri bu ərazidə fəallaşsınlar və elə mina xəritələrinə dair ölkələr arası mübarizələr də biraz bunu sübut edir. Bəs belə olan halda Azərbaycanın mövqeyi necə olmalıdır? Bir tərəfdə Avropa İttifaqı, digər tərəfdə Rusiya və Azərbaycan da mina xəritələrini əldə etmək istəyir. Əslində, bir növ bu proseslər bizim əleyhimizə deyil. Təşəkkür edirəm. Mən kiçik bir xatırlatma etmək istəyirəm. Xatırlayırsa, çox qısa bir müddət bundan öncə Avropa Birliyinə aid 3 mühüm dövlətin xarici işlər nazirləri Azərbaycana bölgəyə ümumiyyətlə səfər etmişdilər və Azərbaycan, Gürcüstan və Yerevanda, Ermənistanda olarkən çox maraqlı açıqlamalar vermişdilər və hətta Avstriyanın xarici işlər naziri səfərə gəlməmişdən öncə mətbuat nümayəndələrinə açıqlamasında çox maraqlı bir fikir işlətmişdi ki, Cənubi Qafqaz Avropa Birliyi üçün çox mühüm bir bölgədir. Orada həm təhlükəsizlik, həm iqtisadi əlaqələrin, həmin bölgəyə iqtisadi əlaqələrin qurulması Avropa Birliyinin marağındadır və bu mənada Cənubi Qafqazı biz heç bir aktora, heç bir üçüncü aktora demək buraxmaq fikrində deyilik. Bu bir mənalı şəkildə Avropa Birliyinin
Qərb paytaxtlarının Qafqazla bağlı siyasətinin mahiyyətini açıb ortaya qoyurdu. Eyni zamanda bildiyimiz kimi 6-9 iyul tarixlərində Avropa İttifaqının, Avropa Birliyinin Cənubi Qafqaz dövlətləri ilə qonşuluq siyasəti prizmasında istiqamətində yeni dəyişikliklər edilibdi və bu dəyişikliklərin region dövlətlərinə çatdırılması üçün 6-9 iyul tarixlərində qonşuluq siyasəti üzrə komissarı bölgəyə səfər edəcəkdi, həm Bakıya, həm Gürcüstana və Ermənistana səfər edəcəkdi və açıqlanacaqdı, konkret detallar açıqlanacaqdı, yeni qonşuluq siyasətinin mahiyyəti, prioritet istiqamətləri. Amma ilkin məlumatlar var ki, burada daha çox istiqamətlər iqtisadi əlaqələrin qurulması, insan hüquqlarının təmin edilməsi, xüsusilə də nəqliyyat kommunikasiya vasitələrinin daha önə çıxarılması məsələləri ola bilər və bildiyimiz kimi regionda çox mühüm bir nəqliyyat kommunikasiya xəttinin mövcudluğu, bu istiqamətdə həm ideyaların, layihələrin, həm də artıq əməli addımların atılması regionu, Qafqaz regionunu Avropa Birliyi üçün, Avropa dövlətləri üçün çox mühüm bir əraziyə çevribdir. Təbii ki, geosiyasi istiqamətdən Qafqaz hər zaman maraqlıdır, amma bir kəmər, bir yol layihəsinin əsasən Zəngəzur dəhlizinin, bu layihənin reallaşmasında Zəngəzur dəhlizinin mühüm rolu Qafqazı, bu regionu, xüsusilə də Ermənistan-Azərbaycan münasibətlərinin tənzimlənməsi daha çox önə çıxardı. İcazənizlə mən fikrimi tamamlayım. Xüsusilə də mən bir məsələni qeyd eləmək istəyirəm. Yəqin xatırlayırıq, keçən həftə, ötən həftə Çinin Azərbaycandakı səfiri çox maraqlı bir açıqlama səsləndirdi. Zəngəzur dəhlizi bir kəmər, bir yol layihəsinin həyata keçirilməsində çox mühüm rola malikdir. Təxminən bu istiqamətdə bir fikir səsləndirdi və Ermənistanda çox böyük narazılıqla qarşılanan bir fikir, yəni Zəngəzur dəhlizi, bu layihəni, bu dəhlizi Zəngəzur dəhlizi kimi adlandırdı və əhəmiyyətini qeyd elədi. Bütün bunlar onu göstərir ki, bir çox maraqlı qüvvələr, tək Rusiya və Avropa deyil, Amerikada, Çində, bu regionda proseslərin həm də onların nəzarəti altında müsbət dinamikada inkişaf etməsində maraqlıdırlar. Təbii ki, Türkiyənin də qeyd etmək lazımdır. O mənada Azərbaycan bəli, bu proseslərdən çox böyük uğurlar əldə edə bilər, əldə edəcəkdir. Və mənə elə gəlir ki, Zəngəzur dəhlizinin məsələn açılması ilə bağlı, Ermənistan-Azərbaycan qarşılıqlı əlaqələrinin açılması, Qarabağda təhlükəsizliyin tam təmin olunması və azərbaycanlı məcburi köçkünlərin həmin ərazilərə qayıdışı prosesinin sürətlənməsi tək Azərbaycan dövlətinin istəyi deyil artıq. Həm də bu regionda maraqları olan dövlətlərin, birliklərin məhz istəyinə uyğundur. Ona görə də bu prosesin qarşısını almaq və hətta sürətini azaltmaq belə mümkün olmayacaq. Avropa Birliyinin komissarının Azərbaycan regionu ümumiyyətlə səfərə çox əhəmiyyətli bir hadisədir. Amma ilkin olaraq bir xəbərimiz də var. İstərdik onu təqdim edib və sizinlə müzakirəmiz aparaq. Füzulidə minalanmış ərazilərdə yanğın hadisəsi baş verir. Fövqəladə Hallar Nazirliyi bununla bağlı görüntüləri paylaşıb. İstərdik həmin video görüntülərə baxaq. Sonra bu ətrafda sizinlə də söhbətimiz aparaq. Füzuli rayonu Qarazalı kəndində düşmənin minaladığı mürəkkəb relyefli dağlıq ərazidə yanğın baş verib və Fövqəladə Hallar Nazirliyinin izlədiyiniz kimi helikopteri hadisə yerinə cəlb olunub. Yanğınla mübarizə tədbirlərinə başlanılıb və hazırda bu istiqamətdə işlər davam etdirilir deyə Fövqəladə Hallar Nazirliyindən açıqlama verilib. Ərazini bir daha xatırladırıq. Füzuli rayonunun Qarazalı kəndində, yəni Xocavənd rayonunun Hadrut qəsəbəsi istiqamətindəki ərazidə baş verib bu yanğın və elə kadrlardan da gördünüz ki, kifayət qədər çətin bir relyefdə. Anar müəllim, mina xəritələrinin verilməsi ilə bağlı dediyiniz kimi Azərbaycan tərəfi Rusiya hökumətinə də öz minnətdarlığını bildirdi. Bilmək istəyərdi, Rusiya sülh məramlarının son vaxtlar xüsusilə Qarabağda aktivləşməsinin əsas səbəbi nədir? Təşəkkür edirəm. Bilirsiniz, bu məsələyə bir neçə istiqamətdən yanaşmaq lazımdır. Birincisi, təbii ki, Rusiya
regiondan sıxışdırılmağa çalışdığını və bu istiqamətdə böyük dövlətlərin çox gərgin mübarizə apardığını çox gözəl dərk eləyir. Ona görə də mümkün qədər regionda daha aktiv fəaliyyət göstərmək və öz varlığını daha çox qorumağa çalışır. Bu həm də bir instinktiv qoruma fəaliyyətidir. Bildiyimiz kimi, bugün Rusiya demək olar ki, dünyanın bütün bölgələrində, xüsusilə də sərhəd bölgələrində, Rusiya ilə sərhəd bölgələrdə güclü dövlətlər tərəfindən, Amerika və onun müttəfiqləri tərəfindən mümkün bütün variantlarla sıxışdırılır. Qafqazda da həmçinin. Bu, daha çox bu istiqamətlə bağlıdır. Eyni zamanda ikinci bir mühüm bir şərt var. Mən hesab edirəm ki, bu Azərbaycan dövlətinin rolu ilə bağlıdır. Azərbaycan dövləti kifayət qədər regionda prosesləri idarə etmək, nəzarət etmək və idarə etmək gücünə malikdir. Eyni zamanda Ermənistandakı proseslərə də həm də təsir etmək gücündədir. Biz seçkilər ərəfəsində Azərbaycanın atdığı uğurlu bir addımla Ermənistanda proseslərin axarını dəyişmək gücündə də olduğunu nümayiş etdirdiyini biz gördük. Bu mənada Azərbaycanla artıq hesablaşılma istiqamətində bir addımların atıldığı göstərilir. Çünki Azərbaycan rəsmi şəkildə də artıq bəyan edirdi ki, sülhməramlı qüvvələrin fəaliyyətində müəyyən narazılıqlar mövcuddur. Xüsusilə də Laçın dəhlizindən yüklərin daşınması ilə bağlı və bu daşınmalara nəzarətlə bağlı problemlərin ortaya çıxması. Mən xüsusilə qeyd etmək istəyirəm, cənub qonşumuza aid yük nəqliyyat vasitələrinə aid nəqliyyat vasitələri ilə müxtəlif yüklərin, gizli yüklərin daşınması ilə bağlı faktları, bunlarla bağlı foto və video görüntülər də yayınlandı. Eyni zamanda mən burada xüsusilə qeyd etmək istəyirəm, təbii ki, Şuşa bəyannaməsini, Türkiyənin bu prosesdə aktiv oyunçuya çevrilməsini. Şuşa bəyannaməsi ilə Azərbaycan və Türkiyə arasında imzalanmış təhlükəsizlik əməkdaşlıq münasibətlərini tənzimləyən Şuşa bəyannaməsi ilə Türkiyə bir mənalı şəkildə Qafqazda artıq aktiv oyunçuya çevrildi. Birbaşa artıq iştirakçıdır. Yəni bunu heç kim qarşısını ala bilməz. Bu o qədər uğurlu bir addım idi ki, hətta bunu mənə elə gəlir ki, Türkiyə ilə demək olar ki, müttəfiq münasibətlərində olan və bir çox regionlarda həm də müttəfiq münasibətlərini məcburən davam elətdirmək zorunda qalan Rusiya belə gözləmirdi bu qədər uğurlu bir gedişi və ona görə də mənə elə gəlir ki, müxtəlif istiqamətlərdə hətta Rusiya tərəfindən Şuşa bəyannaməsinin kölgəyə salınması ilə bağlı, şübhə altına alınması ilə bağlı müəyyən addımlar da atıldı. Kütləvi informasiya vasitələrini biz izlədik, sosial şəbəkələri. Orada kifayət qədər qarayaxma kampaniyası aparıldı Şuşa bəyannaməsinin istiqamətində. Amma bu bəyannamə bir mənalı şəkildə Türkiyənin bu proseslərdə iştirakçıya çevrildi və Rusiyanın rolunun müəyyən qədər zəiflədilməsi, Rusiyanın rolunun parçalanması, bölünməsi istiqamətində addımlar Rusiyanı məcbur etdi ki, bu proseslərdə daha aktiv iştirakçıya çevrilsinlər və həm də sülhməramlı missiyanın rolunu daha çox qabartsınlar. Mina xəritələrinin təhvil verilməsində sülhməramlı qüvvələrin rolunun da iştirakının da belə qabardılması həm də onu deməyə imkan verir. Və burada təbii ki, daha bir mühüm bir amil, mühüm bir şərt var. Bayaq da danışdıq. Burada Qərb amili çox mühümdür. Çünki Qərbi Avropa paytaxtları regiona yenidən daxil olmaq istəyirlər və bu proses artıq özləri də bildikləri kimi, dərk etdikləri kimi, gördükləri kimi münaqişə, yeni münaqişə yaratmaq, yeni reallıqlar yaratmaq və bunun fonunda regiona daxil olmağın mümkün olmadığını dərk etdikləri üçün artıq humanitar addımlar, humanitar proseslər, iki xalq arasında münasibətlərin tənzimlənməsi istiqamətində atılacaq addımlarla daxil olmağa çalışırlar. Bunun qarşısını alınması istiqamətində addımdır. Anar bəy, istəyərdik ki, elə mina xəritələrinin verilməsinə dair hərbi ekspert Mustafa Yaşar Arslanhanla da danışaq. Görək, əslində biz həmin xəritələrə nə qədər etibar eləyə bilərik. Hər vaxtınız xeyir olsun, salamlayırıq sizi. Hər kəsə mərhəbə, savaş şərifləriniz hayır ola. Biz də sizi salamlayırıq. Mustafa bəy, ilkin olaraq təbii ki, mina xəritələri artıq 3 rayon üzrə əldə olunub. Daha öncə Ağdam idi, indi isə Füzuli və Zəngilan üzrə mina xəritələri əldə olunub. Amma biz həm də onu bilirik ki, həm minalar müxtəlif şərtlər daxilində yerini dəyişdirə bilər, həm də xəritələr əslində tam olaraq reallığı əks etdirməyə bilər. Bu praktikada da dəfələrlə sübut olunub. Hansı hallarda minalar yerini dəyişdirə bilər və yaxud da minaların bugün xəritələrini bugün doğru olması nə qədər realdır? Şimdi konuya başlamadan önce mayın nedir, nasıl çalışır onu biz kısaca anlatmak istiyorum. Mayın malum biliyorsunuz kara taşıtlarını veya gemilere veya hava taşıtlarını imha etmek veya personeli öldürmek veya yaralamak veya saf dışı bırakmak amacıyla
bir koruyucu kap malzeme içerisinde patlayıcı yapıp onu özellikle toprağa gömerek kullanılan bir silahtır. Mayınlar biliyorsunuz 3 şekilde patlar. Üzerinden geçirerek, basınç uygulayarak patlar veya zaman ayarlı patlar veya uzaktan bir kumandayla patlar. Şu anda bizim için önemli olanlar kara mayınlarıdır. Kara mayınları ikiye ayrılır malumunuz. Anti personel ve anti tank mayınlarıdır. Anti personel mayını personele karşı kullanılır. Anti tank mayınları da tanklara karşı kullanılır. Ama yine anti tank mayınları döşenen mayın tarlalarında anti personel mayınları da yardımcı unsur olarak kullanılır. Mayınlar bir arazide yeri belirli bir nokta baz alınarak döşenir. Buna biz rapor noktası, başlangıç noktası diyoruz. Bu rapor noktası ve başlangıç noktası bilindiği zaman mayın tarlaları istikametler ve mesafelerle döşenir. Yani belirli istikametler ve belirli mesafelerle döşenir. Yani mayın tarlalarının itibar etmemiz gerekiyor. Ama yine de mayın tarlalarını yani doğal şartlardan dolayı veya savaş zamanında patlamalardan dolayı mayınların yerleri değişebilir. Bunun için de çok dikkatli olmamız lazım. Hem Türkiye'nin hem de Azerbaycan'ın elinde mayınları bulup mayınları çıkarabilecek teçhizatlar mevcuttur. Bu sebepten dolayı özellikle Ermenistan'ın verdiği mayın tarlalarına belirli bir oranda güvenmemiz lazım. Çünkü işimizi kolaylaştırır. Mayın haritası olmayan bir bölgenin mayın temizleme süreci çok uzun bir süreçtir. Yılları gerektirir, 5 yıl, 10 yıl onları gerektirir. Ama mayın tarlası olan, elimizde bir rapor noktası, başlangıç noktası belirli olan bir mayın tarlası planı olduğu zaman bence mayın tarlasını bulmak, mayınları sökmek daha kolaylaşır ve zaman açısından bizi daha kısa bir sürede mayın tarlalarını temizlemeye sebep olur. Bu yüzden mayın tarlaları önemli. Mustafa Bey, bir sualım olacaq. Elə biraz əvvəl təqdim elədik. Füzulidə ermənilərin bastırdıqları minalanmış ərazilərdə bir yanğın hadisəsi baş verdi. Bilmək istəyərdik, bu yanğın sizcə həmin minalanmış ərazilərlə birbaşa əlaqəsi varmı və yaxud da hansı təhlükələri yarada bilər? Mayınların yerlərini dəyişdirməz, amma özəlliklə antipersonel mayınlarının patlatma ihtimali yüksəkdir. Antipersonel mayını patladığı zaman eğer yan tarafında anti tank mayını da gömülmüşse onları da patlatma ihtimali yüksektir. Onun için yangın sönmeden, oradaki yangınlar iyice söndürme çalışması yapılmadan o bölgeye girilmemesi gerekir. Təşəkkürümüzü bildiririk sizə Mustafa bəy ətraflı məlumata görə və əksəriyyətimiz dəfələrlə bu barədə müxtəlif məlumatları eşitsək də hələ də məlumatlı olmadığımız məqamlar çoxdur. Amma istəyərdim ki, biraz siyasi tərəflərindən danışaq. Əslində, bayaqdan danışırıq, amma detallı şəkildə bundan sonraki mərhələdə biz digər ərazilərin minalarının alınması istiqamətində, daha doğrusu xəritələrin alınması istiqamətində hansı addımlar atmalıyıq? Zəngilan, Füzuli, Ağdam, bunlar Ermənistan üçün bir o qədər də əhəmiyyətli ərazilər hesab edilmir. Qarşıda Kəlbəcər var. Məsələn, Kəlbəcəri davamlı şəkildə hələ indi də minalamağa cəhd edirlər. Sizcə oranın, həmin ərazinin xəritəsini almaq üçün nə edə bilərik? Necə bir siyasət yürütməliyik? Minnətdaram. Diplomatiyada primary indication deyilən bir yanaşma var. Yəni ilkin əlamətlər, ilkin şartlar. Bu, Ermənistan dövlətinin artıq bu istiqamətdə ilkin əlamətləridir, atdığı addımların əlamətləridir. Yəni, mövcud yeni formalaşmış, növbədən kənar parlament seçkilərindən sonra formalaşmış yeni hakimiyyətin
bu istiqamətdə, Azərbaycanla əməkdaşlıq istiqamətində atdığı artıq ilkin əlamətlərdir, ilkin addımlardır. Bunlar onu proqnozlaşdırmağa imkan verir ki, bu istiqamətdə addımlar ardıcıl olacaqdır, davamlı olacaqdır. Burada həm də Ermənistan maraqlıdır. Yəni, bu proseslərdə yalnız Azərbaycan və bu prosesləri idarə edən, dominantlıq rolunu həyata keçirən, müəyyən qədər arbitr rolunu həyata keçirən tərəflər maraqlı olsaydı, yalnız Ermənistan maraqlı olmasaydı, bu proseslərin həyata keçirilməsində, mina xəritələrinin alınıb təhvil verilməsində müəyyən problemlər yarana bilərdi. Biz bunu 10 noyabr bəyanatından sonra keçən dövr ərzində biz bunu müşahidə etmişdik. Amma son dövrlər baş verən hadisələr, xüsusilən də parlament seçkilərindən sonraki proseslər və Paşinyanın seçki ərəfəsində səsləndirdiyi fikirlər ki, biz hakimiyyətə gəldikdən sonra yenidən hakimiyyəti təmin edə biləcəksə və hakimiyyəti qura biləcəksə, atacaq addımları ilə bağlı proqnozları, səsləndirdiyi fikirlər onu deməyə imkan verir ki, bəli, bu istiqamətdə addımlar ardıcıl olacaqdır. Biz növbəti ərazilərin, növbəti rayonlar üzrə də mina xəritələrini əldə edə biləcəyik. Bu, Azərbaycan və Ermənistan arasında münasibətlərin tənzimlənməsi ilə bağlı və həm də Azərbaycan tərəfinin irəli sürdüyü iki tərəfli şəkildə heç bir üçüncü tərəfə ehtiyac olmadan iki tərəfli olaraq Ermənistan və Azərbaycanın birgə bu proseslərə başlaması istiqamətində bir addımlar, bir ilkin əlamətlər kimi qiymətləndirilə bilər. Mənlə gəlir ki, bu proseslər davamlı olacaqdır və biz qısa müddət ərzində yəqin ki, mina xəritələri ilə bağlı daha böyük addımların şahidi olacağıq. Bu, Ermənistan-Azərbaycan arasında münasibətləri tənzimləməyə yanaşı, həm də regionda həyata keçirilən layihələrin, iqtisadi layihələrin sürətini daha da artıracaqdır, tempini daha da artıracaqdır. Bu mənada bundan Ermənistanın da çox böyük uğurları olacaqdır. Bunu Ermənistan tərəfi çox gözəl dərk edir. Paşinyan komandasının qalib gəlməsinin, Paşinyanın məğlub bir baş nazirin qalib gəlməsinin əslində kökündə dayanan səbəb də buydu ki, onlar açıq şəkildə bəyan edirlər ki, biz Ermənistanı iqtisadi layihələrə doğru aparırıq. Biz Ermənistanı iqtisadi layihələrə qoşmaq, bu layihələrdə iştirakçıya çevirmək və bunun nəticəsində erməni vətəndaşının iqtisadi vəziyyətini, rifahını düzəltməyə çalışırıq. Bizim istiqamətimiz budur və bu istiqamət yalnız bundan keçir, əməkdaşlıqdan keçir, Azərbaycanla əməkdaşlıqdan keçir, Azərbaycana mina xəritələrinin verilməsindən keçir və təbii ki, biz növbəti mərhələlərdə daha böyük uğurların şahidi olacağıq. Azərbaycana qarşı ərazi iddialarının aradan qalxması, Türkiyə qarşı ərazi iddialarının aradan qalxması və bunun nəticəsi olaraq delimitasiya, demarkasiya prosesinin həyata keçirilməsi və hətta son olaraq sülh müqaviləsinin bağlanması. Əsas hədəf elə sülh müqaviləsidir. Baxmayaraq ki, Ermənistan bir o qədər də isti yanaşmır hələ. İlkin dövr üçün bu belə olacaqdır. Burada qeyri-adi bir hal yoxdur. Ermənistan cəmiyyətini buna hazırlamaq lazımdır və Nikol Paşinyan bunu çox yaxşı bacarır. Ermənistan cəmiyyətini Ermənistan dövlətinin güzəklərinə hazırlamağa çox yaxşı bacarır. O müqavilə imzalanacaq. Bəli, o müqavilə imzalanacaqdır. Bunun ayrı bir yolu yoxdur. İkinci başqa bir variant ümumiyyətlə yoxdur. Ermənistan və Azərbaycan arasında sülh müqaviləsi imzalanmadan bu proseslərin qarşılıqlı etimad mühitinin formalaşması, Ermənistan və Azərbaycan cəmiyyətləri arasında münasibətlərin yaranmasının və iqtisadi birbaşa iqtisadi layihələrin həyata keçirilməsinin demək olar ki, variantı yoxdur. Azərbaycan üçün bu önəmlidir, amma Türkiyə üzr istəyirəm, Ermənistan üçün qat-qat daha artıq önəmlidir. Azərbaycan onsuz da Ermənistandan keçmədən, Ermənistanın üzərindən Ermənistanı arada saxlayaraq, plakada da saxlayaraq bir çox layihələr həyata keçirib, bundan sonra da keçirə bilər. Amma Ermənistana bu çox lazımdır. Sülh müqaviləsinin imzalanmasının, ümumiyyətlə bölgədə sülhün bərqərar olmasında və mina xəritələrinin qaytarılmasında Amerika, Qərb çox maraqlıdır və biz bunu ötən həftə xüsusilə hiss elədik. Və eyni zamanda Azərbaycan prezidenti Amerika şirkətlərində işğaldan azad olmuş ərazilərə dəvət elədi. Və bir də Rusiya ilə Türkiyə arasında bir gərgin yaxınlaşmanı biz müşahidə edirik. Söhbət Antalya forumundan gedir. Bu deməyə əsas verilmiş ki, artıq burada Qərb Amerikada var və Rusiya sıxışdırılır. Bundan sonra sülh müqaviləsinin imzalamasında artıq həmin ölkələr iştirak edəcək. Görünən budur. Təşəkkür edirəm. Bəli, mən bir yazımda qeyd eləmişdim bu gərgin yaxınlaşma. Çox maraqlı bir ifadədir, çox maraqlı bir yanaşmadır. Bəli, bu günləri baş verən proseslər, təhlil, eyni zamanda xüsusilə Antalya'da keçirilən o diplomatların görüşündə, forumunda Çavuşoğlu və Lavrovun görüşü zamanı onların bir çox məsələlərə, tək Qarabağda deyil, həm də Liviyada, Suriyada və s. digər ərazilərdə birgə fəaliyyətlə bağlı razılaşmaları və bu razılaşmalar üzərindən bunların polemikası, ritorikası onu göstərir ki, bəli, bu günləri
Türkiye ve Rusya'nın birgə olması hələ ki hər iki dövlət üçün məcburiyyətdən irəli gələn zərurətdir. Amma Türkiye'nin əlində çox böyük bir imkan var, çox böyük bir rıçaq var. Bu, qərbi müttəfiqləridir, NATO müttəfiqləridir. İstənilən anda Rusiyanın istənilən kaprizinə qarşı Türkiye məhz qərb müttəfiqləri ilə müttəfiqlik etmək, əməkdaşlıq etmək, regionda həm də onların iştirakını, xüsusilə də Qafqaz bölgəsində onların iştirakı məsələsini önə çıxarmaqla, qabartmaqla müəyyən qədər Rusiyaya qarşı artıq öz gücünü, əlavə bir gücünü ortaya qoymaq imkanına sahibdir. Və mən elə hesab edirəm ki, bəli, bu gərgin yaxınlaşma, gərgin müttəfiqlik müəyyən dövr üçün hələ də davam edəcəkdir və bu Azərbaycanın bugünkü dövr üçün Azərbaycanın maraqlarına tamamilə uyğundur. Xüsusilə də Cənubi Qafqazda münasibətlərin, proseslərin tənzimlənməsi baxımından mənə elə gəlir ki, məhz Türkiyə-Rusiya münasibətləri və bu münasibətlər fonunda Qərbi Avropa dövlətlərinin, Amerikanın regiona daxil olmaq istəyi, həm də Türkiyə üzərindən daxil olmaq istəyi, bunu biz hər zaman qeyd edirdik ki, Qərbi Avropa dövlətləri üçün Türkiyə vazgeçilməz bir qüvvədir. Heç bir halda Türkiyəni göz ardına almayacaqlar. Təbii ki, müəyyən sıxışdırmalar baş verdi. Amma bugünkü baş verən proseslər göstərir ki, artıq Türkiyənin rolunu onlar da qiymətləndirirlər və Türkiyə üzərindən regiondakı proseslərdə iştirakçıya çevrilmək istəyirlər. Bunu Türkiyə də çox gözəl bilir, qiymətləndirir və bunun nəticəsidir ki, artıq Rusiyaya qarşı Türkiyə daha uğurlu və bir qədər də sərt addımlar ata bilir. Məsələn, Şuşa bəyannaməsini biz bayaq qeyd elədik. Çox sağ olun, minnətdarıq sizə. Ətraflı şəkildə fikirlərinizi bölüşdüyünüz üçün və studiyamızın qonağı olduğunuz üçün. Mən təşəkkür edirəm, sağ olun. Çox sağ olun. Bilə, dəyərli izləyicilərimiz, təbii ki, artıq yeni ərazilərin mina xəritələrini əldə etmişik, amma işimiz yekunlaşmayıb. Elə Anar bəyin də söylədiyi kimi, sülh müqaviləsinin imzalanmasına qədər bu proseslər davam edəcək və yəqin ki, o da çox uzaq gələcəkdə deyil, yaxınlıqla çox tez bir zamanda həmin sülh müqaviləsinin də imzalanması ehtimal olunur. Yeni xəbərlər var, onları da qısa şəkildə sizə təqdim edək, daha sonra isə sağollaşacağıq. Bilirsiniz ki, xüsusilə də bugünlərdə ən çox müzakirə edilən məsələlərdən biri də əlilliyin doğru düzgün təyin edilməməsidir. Bəzi hallarda həmin şəxslər, hətta qazilərimiz saatlarla müxtəlif yerlərdə, müxtəlif idarələrdə gözləməli olurlar. Daha sonra isə ekspertizanın nəticələri çıxır və məlum olur ki, əslində gerçək əlillik təyin edilməyib və yaxud da kimdənsə buna görə fərqli məqamlar umulur və digər problemlər mövcuddur. Bugün 630 mindən çox əlilliyi olan şəxs var və 17 mindən çox şəxsin saxta əlillik aldığı iddia olunur. Halbuki onlar arasında da kifayət qədər insan var ki, söylüyürlər ki, onlar doğrudan da əlillik dərəcəsi almağa layiqdirlər, amma bugün onların əlillik dərəcəsi ləğv edilir. Bir sözlə, bu problem günbəgün böyüyür və buna dair artıq mübarizə tədbirləri başlanılıb və əlilliyin qiymətləndirilməsində nöqsanlara yol verən bir baş həkim və 3 direktor işdən çıxarılıb. Buna dair yeni bir məlumat var və qeyd olunur ki, bunlar APA-ya daha doğrusu bu məlumat verilib və qeyd olunur ki, 2021-ci ilin ilk 6 ayı ərzində tibbi sosial ekspertiza müayinəsinə göndərişlər vermək hüququ olan tibbi ərazi bölmələrini idarə etmə birliyinin tabeliyindəki dövlət tibb müəssisələrində agentlik öz səlahiyyətləri çərçivəsində daxili yoxlamalar aparıb və məlum olub ki, direktorlar və həkimlər müəyyən nöqsanlara yol veriblər. Və eyni zamanda 16 vəzifə tibb işçisi ümumilikdə nöqsanlara yol verdiklərinə görə işdən azad olunub. Bu haqda biz ötən buraxılışlarımızda geniş müzakirə apardıq və Milli Məclisin Komitə sədrinin müavini Əli Məsimi çox maraqlı bir məsələyə toxundu. Əgər ölkədə 17 min saxta əlil varsa, deməli, aidiyyatı qurumlar məsuliyyət daşıyırlar. Və son qərar qəbul olundu, bundan sonra əlillik kimlərə veriləcək? Və nöqsanlara yol verilən şəxslər isə buna yeni qaydalar mani olan şəxslər də vəzifədən azad olundu. Hər halda qaydalara yenidən baxılmalıdır, çünki bütün hallarda 3 həkimin və yaxud da bir baş həkimin həbs edilməsi və yaxud da saxlanılması bütün
bütün bu nöqsanların aradan qaldırılmasına tam olaraq kömək etməyəcək məsələyə daha köklü şəkildə yanaşılmalıdır ki, biz həmin əlillərin də hüquqlarını müdafiə etmiş olaq. Xüsusilə də nəzərə alsaq ki, vətən müharibəsindən sonra artıq 7 ay müddət keçib və bəzi qazilərimiz hələ də əlilliklərinin doğru düzgün təyin olunması istiqamətində çətinliklə üzləşirlər. Bu səbəbdən də bu problemlərin həllini tapmağı çox vacibdir və mütəmadi şəkildə belə yoxlamalar aparılmalıdır. Belə, dəyərli izləyicilərimiz, sizə təqdim edəcəklərimiz bunlardan ibarət idi, amma sabah da görüşəcəyik və günün əsas xəbərlərinin müzakirəsi ilə qarşınızda olacaq. Özünüzə yaxşı baxın, hələlik. Sabah yenidən görüşmək ümidi ilə, sağ olun, sağlıqla qalın.